Hədəf sizin bu dəfəki buraxılışı rənglər mövzusundadır. Vətəndaşlara yaxınlaşıb rənglərlə bağlı hədəf alacağıq. Şahmatda oyuna hansı rəngli fiqurlar başlayır? Ağla. Valla şahmatı mən oynamamışam. Bacarmıram şahmatı oynamam. Qara. Ağ. Flamingo hansı rəngdə olur? Bilmirəm, ağla. Ay, valla, flamingo quşdur. Bəli. Ağdır. Xeyr. Hədə onda bilmirəm də daha yaxşı. Flamingo nə rəngdədir? Bilmirəm. Flamingo hansı rəngdə olur? Dırnaq. Flamingo hansı rəngdə olur? Çəhraya bildiyim qədər. Hansı bitkiyə ağ qızıl deyirlər? Ağ qızıl. Bilmirəm. Ağ qızıl. Palıd bitkisi. Hansı bitkiyə ağızı? Zəfəran. Bitkiyə? Bilmirəm. Hansı bitkiyə ağ qızıl deyirlər? Pamuq.